Bakının Sabunçu rayonunda tanışların bu əsası bıçaqlama ilə nəticələnib. Hadisə Bakıxanov qəsəbəsi Xas Məmmədov 1 ünvanında baş verib. 32 yaşlı Əziz Azay oğlu Məmmədovun yaşadığı məhəllədə tanışı ilə mübahisəsi düşüb. Mübahisə əlbəyaxa davaya çevriləndə Əziz Məmmədovun tanışı cibindən çıxardığı bıçaqla ona xəsarət yetirib. Daha sonra o hadisə yerindən qaçıb. Yaralı qonşularının köməkliyi ilə xəstəxanaya çatdırılıb. O dərhal əməliyyat olunub, həkimlər onun vəziyyətinin orta ağır olduğunu bildiriblər. Hadisə barədə Sabunçu rayon polis idarəsinin 13-cü polis bölməsinə məlumat verilib. Polisdən verilən məlumata görə hadisəni törədən şəxsin kimliyi müəyyən edilib, onun tutulması istiqamətində əməliyyat tədbirləri həyata keçirilir. Faktla əlaqədar cinayət işi başlanıb. Cəbir Məmmədov səslədir.